Okeanın o tayından Azərbaycana dostluq mesajı. ABŞ Prezidenti Joseph Biden Beynəlxalq Xəzər Neft və Qaz sərgisinin açılışı ilə əlaqədar Prezident İlham Əliyevə məktub ünvanlayıb. Məktubda çox ciddi və önəmli mesajlar var. Əsas məqamlardan biri Joe Bidenin ABŞ-ın Azərbaycanın sadiq tərəfdaşı olduğunu və ölkəmizin enerji təhlükəsizliyi ilə bağlı regional səylərdə əsas rola sahibliyini söyləməsidir. Son bir neçə həftə ərzində Amerika Birləşmiş Ştatlarının prezidentinin Azərbaycan prezidentinə ünvanlandığı üçüncü məktubdur. Ondan xəbər verir ki, Amerika Birləşmiş Ştatları Azərbaycana çox böyük diqqət və önəm verir. Eyni zamanda Azərbaycanı regionda ən əsas tərəfdaşlı kimi görür. Bu məktubda, son məktubda göstərilir ki, Azərbaycan həm Avropa, həm ümumiyyətlə Qərbin enerji təhlükəsizliyində mühüm rol oynayır və keçirilən Bakı enerji həftəsi bir daha bunu göstərir. Məktubda diqqət çəkən bir məqam da Azərbaycan xalqının yaşayış standartlarının yüksəldilməsi istiqamətində Prezident İlham Əliyevin davamlı addımlarına diqqət çəkilməsi və alqışlanmasıdır. Bundan başqa ABŞ lideri ölkəsinin davamlı tərəfdaşlıq və əməkdaşlığımıza sadiq qaldığını da xüsusi vurğuluyor ki, bu isə iki ölkə münasibətlərinin yüksələn xətlə inkişafının bariz nümunəsidir.